Heç nə xoş gəlmir, qarğış edir. Usirav 57 deyir. Deyir, söz var, kəsər savaşı, söz var, kəsdirər başı. Bu ağzından sən gözəl sözlər çıxartsan, onun könlünü xoş etsən, özün də axtar, səhvi qaynananda yox. Ho var deyir, dağa qalxar, ho var dağdan enər. Yox, var dağı, bəli. Hə, indi sən özün də axtar səhv. O qarğış elə belə etmir ki, nəsə ona xoş gəlmir edir də. Sən də elə elə ki, ona xoş gəlsin. O qarğış sənə çatmır ki, o qaynananın özünə çatır, o da, onun da oğlu sənin yarındır. Eləmi? Sənə gəlir də bir ucu. Elə elə qarğamasın da. Bax belə. Aha gözlüm, Diləyi bunu, dilə ki sənə bu necə deyim, təlimi Allah Teala sənə öyrətsin, sən də elə addımla. Birlikdə bəyənək və Çalışın, paylaşaq. alqış alın, qarğış yox. Qaynana da ananın, bütün qaynananı, oğlunu yar eləyirlər. Bu qaynana bunu dünyaya gətirmək üçün 9 ay qarnında hərriyir. Sonra çıxardır gecələri yuxusuz oğul böyüdür. Boya başa çatdırır, sənə verir. Onu götürürsən, qaynananı itəliysən. Belə şey olur. Bütlərindən bir düşünün də. Məsləhətimə şükür.